Salam. İndi sizə yəni bizimlə əlaqəyə, əgər siz pulu səhv bir koda keçirmisinizsə, onu necə düz keçirmək lazımdır, məktubu necə yazmaq lazımdır, onu göstərəcəm. Bunun üçün siz Yandex proqramı ilə və ya Chrome proqramı ilə öz şəxsi kabinetinizə və ya ofis proqramınıza daxil olursunuz və burada siz abratna связь yeri var. Görürsünüz, abratna связь. Yəni bizimlə əlaqə. Ora daxil olursunuz. Aha, bunu siz qaldırırsınız yuxarı. Burada yazılıb napisatnam. Bura basırsınız. Və tema yerinə, yəni yazırsınız ki, səhv koda pul keçirilib. Mən də burada nə vaxtsa olub, onu yazıram. Və bura yazıram. Salam. Xahiş edirəm. Xahiş edirəm. Sizə göndərdiyim çeki pulunu hara keçirmək istəyirsə onu yazırsınız. Çekin pulunu. Həmin o kodunu yazmalısınız. Adını, familiyasını yazırsınız. Bura, mən Sadiqova Almaz koduna keçirməliydim. Pul səhv keçib. Onu keçirdəsiniz. Almaz koduna 32 manat. 32 manat olmayasa da olar. Yəni çekdə olan puldur. Koduna keçirdəsiniz və ya hesabına keçirdəsiniz. Əlbəttə ki, axırda da nəvaziş göstərmək lazımdır. Yazmaq lazımdır ki, minnətdaram. Və ya təşəkkürlər. Və ya çox sağ olun, əvvəlcədən minnətdarlığımı bildirirəm. Belə bir şey yazmaq mütləqdir. Çünki biz bunu ofis rəhbərlərinə, ofis işçilərinə müraciət kimi yazırıq və çeki hardan yazırıq? Dabavit edirik. Burada dabavit fayl var. Görürsünüz, skripka işarəsi. Skripkaya bastıq və görürük ki, hardan dabavit eləməliyik. Və buradan. Və bunu atırıq. Çek bura oturdu. Görürsünüz, X işarəsi var. Əgər onu siz təzədən başqa bir şey göndərmişsinizsə, bu çeki yox, başqa birini göndərməliydisə, X-i basıb pozursunuz, gördünüz. Və yenidən skripkanı basıb çeki göndərirsiniz. Yəni başqa bir şəkli. Mən necə pozub, necə yazmağı göstərmək istədim sizə. Və at private düyməsinə basırsınız. Getdi. Gördünüz, həmin şəklə baxmaq istəyirsiniz. Üstünə basanda yenə həmin şəkil açılır. Yəni ona baxırsınız. Aha. Yəni siz baxmaq istəyirsiniz ki, sizin məktuba siz baxıblar, cavab veriblər, yoxsa verməyiblər. Onun üçün də maya obращение var burada. Görürsünüz, yuxarıda sağ tərəfdə ona bastınız. Sizin indiyə kimi şirkətə yazdığınız bütün abratın sifəcə yazdığınız məktublar buradadır. Burada görürsünüz, əgər Whipple-nin yazılıbsa, demək ona cavab veriblər. Hələ atkırıt yazılıbsa, yəni bu hələ məktub açıqdır. Ona hələ cavab verilmir. Cavab veriləndə siz üstünə basıb o cavabı görəcəksiniz. Məsələn, mən ondan qabaq göndərdiyimə basıb, belə basdım üstünə. Bu məktub açılır. Mənə nə cavab yazıblar? Görürsünüz, yazılıb ki, salam Könül xanım, pul köçürüldü. Köçürüldü. Və burada deyir ki, этот запрос получил. Хорошо, мне понравилось. Əlbəttə ki, bunu basıb, хорошо, мне понравилось yazmalısınız və ya спасибо, отлично. Yəni, çox sağ olun, minnətdaram. Bu kimi sözləri mütləq yazıb, onu qiymətləndirməlisiniz. Görürsünüz, mən yazmışam, хорошо, мне понравилось. Yəni, burada mən göstərirəm ki, mənim göndərdiyim müraciətə cavab verilib, minnətdaram ki, onu yerinə yetiriblər. Məsələn, bu yaşıl rəngdə olmalıdır, mütləqdir. Buna fikir verin ki, çünki bu da Azərbaycandan olan bütün məktubları, yəni baxırlar, görsünlər ki, Azərbaycanda olan rəhbərlər ya ofis işçiləri necə bu məktubları cavablandırır. Ona görə də mütləqdir ki, onu siz qiymətləndirəsiniz, belə deyək də Azərbaycan dilində. Aha, hamınıza uğurlar arzulayıram. Nəyə başa düşməsəniz, yaza bilərsiniz.